Hatırladım ki, əziz izləyicilər, Sədrət İcraət Məqəzindəyik. Sədrət İcraət Məqəzi Şirniyyat Bazarı, sıra 2, 3 arası, korpus 2, mağaza 18. Bir də təkrar edirəm, Sədrət İcraət Məqəzi Şirniyyat Bazarı, sıra 2, 3 arası, korpus 2, mağaza 18. 2 dənə WhatsApp nömrəsi var. Yəni, hansısa məhsul haqqında məlumat əldə eləmək istəsəniz, bu WhatsApp nömrəsini ata bilərsiniz. Şəklin screenshot eləyib, WhatsApp nömrəsini atıb qiymətini əldə eləyə bilərsiniz, əziz izləyicilərim. Müəllimin əlində işi var deyə, yəni mağaza çatsın. Yəni sadəcə mən yəni çəkəcəm istəyir. Hansı məhsulun qiymətini əldə eləmək istəsəniz, yəni problem deyil, yəni orada heç bir çətinlik yoxdur. Sadəcə WhatsApp nömrəsini atın, bəsəli. Sadəcə 2-3 dəqiqəlik video çəkəcəm. Nə bilim, bir-birinə gözəl aksesuarlar var burada, mətbəx üçün, yəni ev üçün, mətbəx üçün. Birbirinden güzel aksesuarlar var bu mağazada. Не, там же вода, где ты сказал, а здесь стекло. А что белая маленькая слишком давала? Нет, я хочу такая вот тарелочка просто. Вот, смотрите, что такая есть. Нет, не такая. Нет. Она только уголок. Уголок. А вы там вообще уголок? А, уголок вартеля. Проблема. Уголок. Burada gözəl qazan dəstəyi var, tava dəstəyi. Cürbəcür formada burada qablar var. Libnofor, yox. Kiram qablarını oxşuyur. Əziz izləyicilər, kiminsə, yəni bu mağazada olan məhsullardan xoş gəlsə, yəni ola bilsən də xoş gəlsin, qiymətini əldə eləmək istəsə, yəni bu 2 dənə WhatsApp nömrəsi var burada. Bu WhatsApp nömrələrinə əlaqə saxlaya bilər. Videonu izlədiyinizə görə hər birinizə dərin təşəkkürümü bildirirəm, minnətdaram. Vaxtınızı ayırıb izlədiyinizə görə. Ne istem vardı, ne istem. Uzun sürün kısası. Ne yapmalı? Her bir şey vardı, çok açı bir ağız. Kamera kaldı. Çıkmışım.
Kalmadı. Mesela formada, bilmiyorum kap koymaktan ötürü desem bunu. Mesela bilmiyorum size kap koymaktan ötürü. Ne istem var da ne bu? Plastika uygun ne istem var? Bu nömrənin, bu nömrə göstərdim abi ya. O nömrənin WhatsApp-ına yəni atıb, yəni əlaqə əldə edə bilərsiniz kimi. Əziz izləyicilər, kiminsə, yəni bu mağazada olan məhsullardan xoş gəlsə, yəni ola bilsən də xoş gəlsin, qiymətini əldə eləmək istəsə, yəni bu 2 dənə WhatsApp nömrəsi var burada. Bu WhatsApp nömrələrinə əlaqə saxlaya bilər. Videonu izlədiyinizə görə hər birinizə dərin təşəkkürümü bildirirəm, minnətdaram. Vaxtınızı ayırıb izlədiyinizə görə.